Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye Respublikası'nın Prezidenti Recep Tayyip Erdoğan prezidentlik səlahiyyətlərinin icrasına başlama mərasimində çıxış edərkən digər ölkələrdən qonaq gələn prezidentləri və hökumət başçılarını adba-ad salamlasa da Nikol Paşinyanın ismini çəkməyib. Recep Tayyip Erdoğan bir sıra ölkələrin, o cümlədən Azərbaycan, Bolqarıstan, Venezuela, Qazaxıstan, Qırğızıstan, Pakistan və Özbəkistanın prezidentləri və hökumət başçılarını NATO'nun baş katibi Jens Stoltenberg'i salamlayarak tədbirə qatılan yüksək vəzifəli qonaqlara minnətdarlığını ərz edib. Türkiyə prezidenti əlavə edib ki, mərasimdən sonra təşkil ediləcək təntənəli şam yeməyində bütün ölkələrin rəhbərləri ilə ayrı-ayrılıqda söhbət etmək imkanı olacaq.